Salam. Biz bir tarixdə yaşayırıq. Odur ki, bizim bugün danışdığımız, bundan əvvəl danışdığımız, sabah danışacağımız mövzular keçmişə aid deyil. Biz onları hələ arxivə verməmişik. Biz bugün həmin o tarixi yaşayırıq. Öz tariximizi açıq gözlə baxmalıyıq. Əgər şərq, müsəlman şərqi tarixinə reyting sözünü, biz bugünkü reyting sözünü aid etsək, mənə elə gəlir ki, xalqın dilində, dastanlarda, nağıllarda, bədii əsərlərdə, zərb misallarda adının çox çəkilməsinə görə ən yuxarı sırada iki şəxs dura bilər. Biri Ərəb xəlifəsi Harun Ər-Rəşid, ikincisi də Şah Abbas. Hətta bu yaxınlara qədər bu davam edirdi. Mən uşaq vaxtı belə güman edirdim ki, Şah sözündən sonra mütləq Abbas sözü gəlməlidir. O qədər məşhur idi. Amma biz onun bugün, və bununla əlaqədar bugün dəvət elədiyimiz qonaqlarla söhbət edəcək, onun popülarlığı ilə, xalq arasında məşhur olmağı ilə əlaqədar, amma daha çox onun siyasəti ilə gəlin maraqlanaq. Buna görə də icazə verin, mən qonaqlarımızı sizə təqdim edim. Tofiq Nəcəfli, tarix elmləri namizədi. Şahin Fərzəliyev, tarix elmləri doktoru, professor. Oktay Əfəndiyev, Azərbaycan Elmlər Akademiyasının müxbir üzvü. Təvəkkül Səfəvi, Şah İsmail Xətai Fondunun sədri və bizim ənənəvi iştirakçımız Əli Hacı, İqtisadi, Sosial və Hüquqi Araşdırmalar Mərkəzinin rəhbəri. Biz dahilənin divanı layihəsindən olan verilişlərimizdə dönə-dönə, təkrar-təkrar Səfəvilər mövzusuna, Səfəvilər dövləti, Səfəvilər ideologiyası mövzusuna müraciət etmişik, dönə-dönə qayıtmışıq. Hətta biz ayrıca olaraq birinci verilişimizi Oktay müəllimin xeyir duası ilə Şah İsmail Xətai haqqında, Şah İsmail Xətai həsr elədik, onun haqqında söhbətlə başladıq. Amma müxtəlif mövzulardan danışanda Səfəvilər dövləti mövzusuna biz istər-istəməz müraciət etdiyikdə biz bir məsələnin şahidi olurduq ki, burada həmişə bir xətt üzrə getməyib. Burada həm yüksəliş dövrü olub, həm böhran dövrü olub, həm də 18-ci əsrin sonunda bu dövlətin ümumiyyətlə çökməsi. Bütün bunlara biz münasibətdə olmuşuq. Bugünkü mövzumuz Şah Abbasdır, artıq biz bunu elan elədik. Şah Abbas Səfəvilər dövlətinin hansı vaxtına gəlib çıxmışdı? Tərəqqi yoxsa tənəzzül? Yüksəliş yoxsa böhran? Buyurun, Oktay müəllim, sizdən başlayaq. Şah Abbas hakimiyyətə gələndə 11 yaşı vardı. Deməli, 1587-ci il. Bu zaman artıq 70-ci ildən, 78-ci ildən artıq 10 ilə yaxın müharibələr gedirdi. Səfəvi dövləti çox ağır vəziyyətdə idi. Dövlətin bir hissəsi, böyük bir hissəsi Osmanlı qoşunlarının əlində idi. Deməli, sərhəd, Anadolu sərhədi. Bütün Şimali Azərbaycan, Şimali Azərbaycan deyil, Cənubu da, indiki Cənubu, həm Şimal, həm Cənub, Ərdəbil, Qaradağ, Təbrizdən başqa bütün qalan yerlər, deməli, Osmanlı qoşunlarının əlində idi. Dövlət özü daxili böhran keçirirdi, çünki son Şah Məhəmməd Xudabəndə çox zəif, hərcmərclik. Şah Abbasın atası. Şah Abbasın atası. Ölkədə hərcmərclik, tayfa başçılarının bir-birinə qarşı, çox təəssüf ki, Azərbaycan tayfalardır, bunlar, devləti quranlar, Qızılbaşlar, hamısı Azərbaycan tayfalar idi. Deməli, bu tayfalar bir-birindən artıq o şəxsi
menafeleri uğrunda, tayfa menafeleri uğrunda birbirinden vırışırdılar. Kanlı tokuşmalar gelirdi. Bu da ona göreydi ki Şah Abbas'ın da bir taraftan Demir Şah Mehmet Hudabende özü zayıf bir adam olup lakin bir təsadüf nəticəsində gəldi. Yani, dağlı tokuşmalar, çox, Oktay Məlim, saray daxili çəkişmələrdən söhbət gedir. Həm yoxsa... daxili, həm xaricdən. Xaricdən dediyi Osmanlılar işğal eləmişdi. Aha. Böyük ərazini deməli, bütün, deməli, bütün Azərbaycan. Qızılbaşlar özləri bölünürdü. Başqa. Ölkəni deməli, də bölmüşdülər, yoxsa yox. Xorasan özbəklərin əlində idi. Və Azərbaycan daxilində də deməli, çəkişmələr gedirdi. Aydındır. Müxtəlif. Aydındır. İndi gəlin görək Şah Abbas neynədi? Bax, belə bir vəziyyətdə gəldi. Amma mən belə bir sual verməyə. Çox məşhur bir alimin sitatı, sözü yadıma düşür. Deyir, siyasət dostluğu və düşmənvi müəyyən etməkdən başlayır. Sən bilirsən ki, dostun kimdir, düşmənin kimdir. Bax, Şah Abbasın gələndə artıq. Dostu kim idi və ən əsası düşməni kim idi? Kimlərə qarşı vuruşmağa başladı? Əgər daxildən yeyirdilərsə, deməli, öz daxilinə qarşı da vuruşmağa başladı. Şahin mənim, buyurun. Demək, Oktay mənim dediyi kimi və belə bir dövrdə Şah Abbas hakimiyyətə gəldi. Yaşı neçə idi? Çünki o ilə əlaqədə mübahisələr, Axundovun əsərində deyir, 30 yaşında gəlib hakimiyyətə. Aldanmış kəv hakimiyyətə. 1576-cı ildə təvəllüdüdür onun. 76, deməli 11 yaşında bu hakimiyyətə. Mənim dedi 11 yaşında. Amma onu da demək, bildirmək istəyirəm, bəzi mənbələrdə yazırlar ki, onun iki qardaşı da, özündən böyük qardaşı vardı. Və onlar öldürülmüşdü. Kim tərəfindən, əgər məlumdursa ki? 1586-cı ilin dekabrında Gəncə ətrafında o dövrdə Əmir Həmzə, yəni Həmzə Mirzə, hansı ki Səfəvi ordusunun Azərbaycanın şimalında vuruşan ordunun rəhbərlərindən biri idi. O öz özünkiləri tərəfindən, Xudabəyli tərəfindən öldürülür. Gələcəkdə mübarizənin gərginləşməsinə, qızılbaş tayfalar arasında çəkişmələrə yol açan əsas amillərdən biridir. Aha, buyurun Şahin mənim, davam edin. Orada da yaxşı, hələ Xudabəyli erməni dəllək tərəfindən öldürülür. Bunu da demək yerində olar. Buyurun Şahin mənim. Zaman Səfəvi hökmdarı çox böyük mürəkkəb məsələ qarşısında qalmışdı. Bir tərəfdən Osmanlılar gəlmişdilər. O, bu tərəfdən Xorasanı özbəklər təmas almışdılar. Və Şah Abbasın çıxış yolu nə idi? Dövlətin hələlik qüdrəti yox idi. Özü cavan idi. Əmirlər Şaha qarşı və müəyyən mənada dövlətə qarşı çıxışlar edirdilər. Feodal hərc mərcliyi idi. Və Şah Abbas məcbur oldu Osmanlılarla sülh bağlasın. Həm də Osmanlıların tərkibində Kırım Tatarları da gəlmişdilər. Bu, Xorasan, Osmanlılar və Kırım Tatarları. Üç böyük düşmən. Lələ Mustafa Paşa gəlmişdi ki, başlamışdı hücuma 1578-ci ildən. Və Şah Abbas gələnə qədər çox yerlər tutulmuşdu. Bu da gəldi həm özbəklərin hücumu Xorasana, həm Osmanlıların hücumu davam edirdi. Və belə bir ağır şəraitdə Şah Abbas məcbur oldu sülh bağlasın. Yəni, bir az keçəndən sonra sülh bağladı, amma bu sülh əlbəttə ki, sülh səbəblərinin xeyrinə deyildi. Şah Abbas bilərəkdən bu sülhə getdi. Çünki bütün onda Səfəvilər dövlətini itirmək qorxusu var idi. Bilərəkdən, maraqlı sualdır. Sözlü bu ifadəni mən istəyərdim. Kimsə aça bilərsə açsın, buyurun Təvəkkül müəllim. Bilərəkdən niyə görə bu qədər içkilərə razı oldu? Osmanlılar 1555-ci ildə Amasya müqaviləsi Şah Təhmasır tərəfindən bağlanmışdı. Amasya müqaviləsi. Demək, o müqavilənin şərtlərini Osmanlılar pozmuşdu. 1555-ci ildə bağlanmış Amasya müqaviləsini Osmanlılar pozmuşdu. Və o davam edirdi. Şübhəsiz Şah Abbasın... Sultan Süleymanla Təhmasib arasında bağlanan... Bəli, bəli, həmin müqavilədən gedir söhbət. Onlar pozmuşdu həmin müqaviləni. Və şübhəsiz o davam edirdi. Osmanlıların işğalı ölkəyə qarşı bir tərəfdən özbeylərlə, əfqanların və Şah Abbas çıxılmaz vəziyyətdə qalmışdı. Və şübhəsiz burada demək, Venetsiyalı, bir faktı mən qeyd edirəm, Venetsiyalı tacir əsərində qeyd edir. Öz qeydlərində qeyd edir ki, İpək, o vaxtı Gəncədə İpəkçilik böyük inkişaf eləmişdi. Demək, o dövrdə Gəncədə Osmanlılar bir divan tutmuşlar ki, onun səhiz sorağı həmin Venetsiyalı tacir deyir. Gəncədə? Gəncəyə divan tutmuşlar, böyük bir divan. Demək, bu 1724-cü ildən böyük bir divan idi. 1724-cü ildə Osmanlılar 50 min insanı qırmışdılar orada. Demək, 30 minə yaxın insan qırılmışdı Gəncədə. Bəs burada... Şah Abbas orada
bərpa işləri gördü. Həmin o məscid. Yox, hələli yox. Onlara gələcək. Bəli, bəli. Gəlin tələsməyin. Mən istərdim Əli müəllimə həmin o bilərəkdən sözünü əgər aça bilirsən. Əsas bilərəkdən məqsədi ondan ibarət idi ki, atasım Şah Məhəmməd Xudabəndədən qalmış hakimiyyətdə farsları, o cümlədən bir hissə qızılbaşları, əyanları saraydan uzaqlaşdırdı. Bunun əvəzində fars əyanlarını yığdı. Həmin vaxtda Şah Abbası ona görə xidmət edirdi ki, atası Məhəmməd Xudabəndin dövründə Sultan Əli Cəlaloğlunun oğlu İbrahim xan İsfahan xanın gətirdi, qoydu, eşik ağası qoymuşdu, sonradan baş vəzir statusuna gətirdi, çıxardı. Və bununla da əslində qızılbaşlarla Məhəmməd Xudabəndi arasında narazılıq tayfa davası əmələ gəldi. Və bunun da müqabilində 1597-98-ci illərdə Səfəvilər dövlətinin paytaxtın fars əyaləti olan İsfahana köçürtdü. Və vaxtı tutmaqda, mərkəzləşmiş aparatı yaratmaqda 1597-98-ci ildə. 98-də. Deməli, Qəzvindən köçürüldü. Bəli, Qəzvindən köçürüldü. Amma bu artıq Şah Abbasın vaxtında olur. Əslində o saray əyanları içərisində dövlət dilinin fars dili olmağına baxmayaraq, saray dili türk dili hesab olunurdu. Şah Abbasın vaxtında həm də saray dili fars dilinə çevirdi. Amma mən yenə, bilirsiniz, Əli müəllim, mən çox üzr istəyirəm. Burada bilərəkdən söz işlədi. 1890-cı ildəki sazişdə nə qazanmaq istəyirdi? Axta kimi gələkdə. O saziş nədən ibarət idi? İndiyə qədər Səfəvilər dövlətində nizami ordu yox idi. Ordunu ancaq bəylərbəyi səviyyəsində təşkil olunurdu. Hər bəylərbəyi sayı itibarı ilə qoşun növü yaradırdı. Şah Abbas dövründə vaxtı tutmaqla həm də nizami ordunun əsasını... Nizami ordu. Bunun haqqında mən Oqtay müəllim danışacaq. Amma mən istəyərdim Tofiq müəllim əlavəsini eləsin. Çünki onun öz sözü var bu ilə. Bu mövzunu qutaraq sonra keçəcək nizami ordu məsələsinə. Buyurun. Etmək lazımdır ki, 80-ci illərin ortaları bir tərəfdən Səfəvi ordusunun cəbhədəki uğursuzluğu həm Şirvanda baş verən hadisələr, Gəncə ətrafındakı hadisələr və xüsusən də 86-cı ilin dekabrında Həmzə Mirzənin öldürülməsi ilə vəziyyət gərginləşdi. Belə bir məqamda artıq 87-ci ildə hakimiyyətə Şah Abbas Mürşidqulu xan ustazlığı tərəfindən gətirildi. Və onun hakimiyyətə gəlməsi ilə artıq Azərbaycanın qızılbaş əmirləri arasındakı çəkişmələr imkan verdi ki, o dövrdə Osmanlı sərdarı Fərhad Paşa 87-88-ci illərdə Gəncəni ələ keçirdi. Ardınca isə Naxçıvanın tutulması ilə faktik olaraq Azərbaycan torpaqlarının böyük bir hissəsi Osmanlıların hakimiyyəti altına keçdi. Və belə bir vəziyyətdə hakimiyyətə gəldi. Cənubi Qafqaz, həm Gürcüstan, həm demək olar ki, Həmədana qədər olan torpaqlar o dövrdə Dekarqanın daxil olmaqla hamısı tutulmuşdu Osmanlılar tərəfindən. Hakimiyyətə gələn Şah Abbas şübhəsiz ki, bunlarla hesablaşmaq məcburiyyətində qaldı. Yəni, Şahin müəllim bilərəkdən deyəndə bunu nəzərə tutur ki, yəni, fakt qarşısında idi. Və çünki lazım olan ordu yoxdur ki, müharibəni davam etdirilsin. Və qızılbaş əmirləri arasındakı çəkişmə də, çünki o dövrdə həm Şamlılarla ustacılar arasında, eyni zamanda qardaşının öldürülməsində və həmçinin 1580-ci ildə anasının, Metullanın öldürülməsində günahı olan qızılbaş əmirlərini Şah Abbas tədricən 89-cu ilə qədər aradan götürdü. Və növbəti isə... Amma əlim biraz başqa cür. Növbəti isə artıq... Yəni... Kimlərin ki, o prosesdə əli vardı, məsələn, mən belə də qeyd edirik ki, təkələ əmirlərindən demək olar ki, o dövrdə barmaqla saylası əmirlər qaldı ki, onların əksəriyyəti məhv edildi. Hətta 89-cu ildə o, onu hakimiyyətə gedirən şəxsi də öldürtdüdü. Yəni, biz həmin dövrdə Mürşidqulu xan ustacının da öldürüldüyünü görürük. Yəni, bundan sonraki dövrdə yeganə vəziyyətdən çıxmaq üçün... Yəni, bu klasik vəziyyətdir. Bəli, hakimiyyətə kim gətirirsə, onu aradan qaldı. Ancaq unutmaq olmaz ki, gənc Şah Abbasın hakimiyyətə gəlişi ilə Şah Abbas özündə güc-qüvvət tapdı ki, ətrafında olan, demək olar ki, vaxtiyyənin özünün arxalandığı şəxslərin hansından ki, incik düşdü, əksəriyyəti hamısaradan götürür. Oqtay müəllim, sizin əlavəniz vardı. Həmin o sazişdə... O bilərəkdən dediniz bir yaxı. Buyurun. Orada bir məqam var, o şey oldu. Nə üçün Şah Abbas hakimiyyətə gələndə birinci Osmanlılarla sülh bağladı 1590-da. Və bu sülhdən istifadə elədi o. Çünki Osmanlılar gördü, bacarmayacaq, ordu yaratmaq lazımdır. Döyüşlər görmək, hazırlıq lazımdır ölkədə. Ondan sonra mübarizəni davam elətdirdi o. Amma bu arada özbəklərlə Xorasanda. O bilərəkdən burada diyandırdı ki, özbəkləri Xorasandan çıxartsın. Və buna da nail oldu. Çünki orada ordu quruculuğundan danışdı yoldaş. Orada bir şey qeyd eləmək istəyirəm. Ədəbiyyatda, xüsusən xarici ədəbiyyatda,
belə deyir, Avropa ədəbiyyatında, bunu İranda da elə. Güya deməli, bu inzibati reformaları, Şah Abbasın o məşhur qullar dəstəsi, tüvəngçi, topçıbaşı, deməli, bu yeni ordunun yaradılması, yeni nizami ordunun ilk dəfə. Güya, bunlar İngiliz qardaşları. Robert ve Antony Shelley. Güya onlar gelenden sonra bunu eleyipler. Böyle bir edebiyata gelip. Bu demeli ama aslında Rehman-ı Mellim, Tarih Alama Arabası hakkında kitap yazan bizim tarih elmler doktoru, merhum Rehman. Onu açtı şeydi. İskender Müşri'nin Tarih Alama Tarihi Alem Araya Abbasi eseri esasında o Şah Abbas'a eser oldu bu eser. Orada məlum o belə tədqiqat nəticəsində çıxartdı meydana ki bu Shelley qardaşları o iki avanturist hesab olur. Onlar İrana Qəzvinə gəliblər 1598-ci ildə amma bu hərbi reformalar ona qədər deməli 1592'den bu eyaletlerdə tüvənçi dəstələri vardı, qullar dəstələri vardı. Yani bu reformaları Qızılbaşlar özleri keçirib. Şah Abbas ve onun yaxın silahdaşları. Bəs uğurlar birinci nə vaxtdan başlayıb? Reformalar ola bilər. Mən istəyirdim uğurlardan danışaq ki, görək bu İngilislərin doğrudan da o ordunun taleyində rolu olub ya yox. Yani, İskender bəy Münşinin əsərindən çıxış edib müəllim. Tək ondan yox. Əsasən ondan, amma başqa faktlar da var da. Mən istəyirdim ki, uğurlardan danışasınız. Görək ki, doğrudan da uyğun gəlir ya yox. Çünki ən vacib məsələlərdən birinə toxundu Oqtay müəllim burada. Siz bilirsiniz, Şah Abbas, Şah Təhmasibdən sonra Şah Təhmasib 53 il hakimiyyətdə oldu. Səbəblər nəslində Şah Abbas 42 il hakimiyyətdə oldu. Və hakimiyyəti dövründə şübhəsiz burada... Yox, bircə də 87-ci ildən 29-cu ilə qədər. 42 il hakimiyyətdə oldu. Və şübhəsiz iqtisadi islahatlardan, ölkənin iqtisadi islahatlardan, bir də hərbi islahatlarından orada qeyd edilən səhərində. Və bu... aydın məsələdir ki, ölkənin güclətlənməsi, o vaxtı tacirlərin axını, Avropa tacirlərinin axını ölkəyə, bir daha o sübut edir ki, ölkədə sabitlik qismən də olsa var idi. Buyurun Tofiq müəllim, buyurun. Deməli, nəzərə alsaq ki, 90-cı ildə artıq Novruz axşamı İstanbul sülhü imzalandı və Şah Abbas artıq 92-98-ci illərdə ən mühüm inzibati və hərbi islahatını həyata keçirdi və bunun gedişində biz artıq onun 116 minlik nizamı ordunu yaratdığını görürük. Və ilk uğurları deyirsiniz, bu ordu ilk dəfə sınaqdan çıxdı 99-cu ildə özbəklərə qarşı. Artıq ingilislər oradaydı. Artıq 99-cu ildə biz ilk mühüm uğuru görürük ki, Şeybanilər üzərinə qələbə ilə bu dövlətə son qoyuldu. Və sadəcə olaraq yaradılmış nizamı ordu sınaqdan çıxdı. Düzdür, 1601-ci ildə indi o qayıdacaq yəni ki, o məsələ, bəlk yürüşü uğursuz olsa da, gələcəkdə Osmanlılara qarşı mübarizədə artıq biz mobil nizamı ordunun yaradıldığını görürük ki, bu artıq 10 il müddətində bu təmin edildi. Bu Şah Abbasın o dövr üçün ən mühüm uğuruydu. Orada bir şey de vermek lazımdır orada. İskender Münşi öz eserin Şah Abbas'a həsr eləyib. Öz de onunla denemeli, hem söhbət olub da sarayında. Yani, o bir yerden ne İngilizlerin adını çekir ne şey. Hala bunlar kömək eləsəydi ona. Onun adını sadece biz deyik. Biz yok hiçbir şey. Demeli bu sonradan yaradılmış şeydi. Onların onlar bir texniki şey olub. Köməyi müəyyən. Amma bunlar özləri axı hərbi sənətkar dövrdülər. Aydındır. Formalaşıb. Şahim əlim, buyurun Azərbaycanda nə baş verirdi bu dövrdə? Azərbaycanda, Şirvanda, Gəncədə, Qarabağ, buyurun. Siz bayaq sual verdiniz, dönüş, müharibədə dönüş məsələsi. Demək, Şah Abbas elə cavan olduğu üçün özünü toplaya bilmirdi. O, hələlik ki, o ingilislər də gəlməmişdilər, amma... müəyyən qədər qüvvəsini təməkkülləşdirə bildi. Və 1603-cü ildən başladı artıq əldən gedən yerləri geri qaytarmağa yavaş-yavaş. Yəni, bilirsiniz, Səfəvilər hökuməti çox böyük dövləti, çox böyük ərazini əldə edir. Əlbəttə, çox hissə gedmişdi, Şərqi Gürcüstan gedmişdi. Deyilmiş, təkrar eləmiyə Şəhəmin. Onları demirik. Amma dönüş yaranda əsas 1603-cü ildən.
1603-cü ildə. Bəli, başladı müharibələr artıq səbəblərin xeyrinə yönəlməyə. Aydındır. 1603-cü ildən 1608-ci ilə qədər bütün itirilmiş torpaqlar əsasən qaytarıldı. Amma mən buna qədər istəyirdim, biləm ki, danışıldı, itirilmişdi torpaqlar. Amma Azərbaycanda nə baş verirdi? Dedim, Şirvanda, Gəncədə, Qarabağda, yəni bu nə baş verirdi? 1578-ci ildə Şirvanda tam. 1578-dən 1590, 12 il Azərbaycan faktik olaraq Osmanlılarla. Aydındır. Osmanlı Səfəvi müharibəsinin gedişində biz Azərbaycan ərazisinin yalnız Qaracadağ, Ərdəbil, Lənkəran bölgəsinin çıxmaq şərti ilə, yəni Talış bölgəsinin çıxmaq şərti ilə digər torpaqlarımız Osmanlılar tərəfindən işğal edilmişdi. Və sadəcə olaraq 92-ci ildə Şah Abbas Səfəvilərin ərazisində qalan Azərbaycan torpaqlarını bir Azərbaycan Bəylərbəyi adı altında birləşdirdi və onu Zülfüqar xana tapşırdı. Və 93-cü ilk dəfə idi ki, Ərdəbilə gəldi, ziyarət elədi baba Şeyx Səfi məqbərəsini. Və Osmanlılar da şübhəsiz ki, işğal etdikləri ərazilərdə həm Şamaxı, həm Dərbənd Sancaqbəylikləri yaratmışlar və o idarə sistemi ta 1603-cü ilə qədər, yəni müharibənin başlanmasına qədər onların əlində idi. Biz 3-7-ci illərdə isə mərhələ-mərhələ o torpaqların geri qaytarıldığını görürük. Şübhəsiz ki, bu da başladı Təbrizə görüşünə. Oktay, mən düzgün... O zaman bir düz deyildi, mən bir şey də qeyd eləmək istəyirəm ki, deməli, müharibələr hələ davam eləyirdi Şah Abbasın devrində. Deməli, 18-20-ci ildə bir müharibə oldu, Osmanlılar gəldi. Deməli, sülh bağlanmağına baxmayaraq, sülh pozulurdu. Axırıncı sülh 1639-da. Ona qədər sülhlər pozulurdu. Deməli, Osmanlılar, gəh bu tərəf pozulurdu, gəh o tərəf, onu deyək ki, şah. İndi bir şey də var ki, Azərbaycanı qaytarandan sonra, Şah Abbas ondan sonra İraq-ı Ərəbi qaytardı. Deməli, Şah İsmailin devrində İraq-Ərəb, Məşəd, Nəcəf, Məşəd deyirəm, Nəcəf, Kərbəla, Bağdat. O, Şah Abbasın devrində, Şah İsmailin devrində Səfəvi dövlətinin tərkibindəydi sonra. Çıxmışdı 55-ci il sürüləri. Şah Abbas onları qaytardı. Yəni, onları da özünki hesab edirdi. Həqiqətən, deməli, orada da o türkmənlər indi deyirik, orada yaşandı. Onlar da deməli, Azərbaycanlıdır bir növ. Oktay müəllim bura gələndə açığı deyim ki, bunu bəlkə də deməməliydim, amma sirri açmaq istəyirəm ki, o deyim, mən bu mövzuya bir o qədər də həvəslə gəlmədim. Əgər olsaydı Təhmasib haqqında, Şah birinci Təhmasib haqqında, ona böyük həvəslə gəlmədim. Amma Şah Abbasız haqqında mövzuya bir o qədər həvəslə gəlmədim. Onun da səbəbi mən belə fikirləşirəm. Belə bir ifadə var. Şah Abbas Səfəvi dövlətini farslaşdırdı. Belə bir ifadə var. Necə yanaşırsınız bu ifadəyə? Buyurun. Bu ifadəyə mən bilirsiniz, ümumiyyətlə, bu Səfəvi dövlətinin tarixin işlənməsi çox mübahisəli deyil. Biz hələlik ki, gəlmişik Şah Abbasa qədər. Burada mübahisələr kəsilib ki, bu Azərbaycanlıların yaratdığı dövlətdir və Azərbaycan əyanları bu devrdə, sülalədə, həm sülalə, həm əyanlar, həm qoşun, deməli, bu Azərbaycan devləti. Amma Şah Abbasdan sonra biraz vəziyyətdə, burada müxtəlif fikirlər var ki, İran devlətinə çevrilirdi. Mən də buna, ona görə bir yanaşıram ki, çünki başlayır Səfəvi devlətinin ikinci, faktik olaraq, İkinci bir devlət yaranır. Başqa bir devlət. Deməli, başqa dövr bu, amma o birinci mərhələ qutarır. Devlət əldən gedirdi, Şah Abbas onu bərpa elədi. Deməli, dövlətçinin baxımdan düzələdi. Amma nəyin bahasına? Qızılbaşlara, Azərbaycan türklərinə, belə deyək də, mübarizə ilə. Yəni, o məqsəd qoymamışdı. Etnik mübarizə dövrdü. Dövlətin yenidən bərpa ilə məhcun yana çıxış yolu vardı ki, bu bir-birinin üstünə düşmüş Azərbaycan tayfalarını ya qırsın, ya itaətə. Deməli, burada o şey var, ehtiyac, qaçınılmaz ehtiyac. Zərurətdən yalandı. Devləti zərurətdən devlət. Bu, Şah Abbas bu yeni devləti yaradır, yeni imperiyanı deyək.
Bu imperiya artık Osmanlı imperiyasına benziyor. Çünkü orada da Osmanlı imperiyasında hemen devirde artık bu koşun vardı, ordu islahatları vardı. Çekilmişti orada. Hemen onu gördüler özüne. Yani orada Yeniçeri, burada kullar. Kullar. Yani bütün o Osmanlıların Osmanlı devletinin bu etnik karışmasında burada da var. Aha. Osmanlı devleti etnik cihetten dirilsiz de muhtelif unsurların o muharebe zamanı köçürülmüş, demeli esir götürülmüş. Burada da hemen şey, bu artık demeli Osmanlı imperiyasına benzeyen bir imperi olur. Aydındır. Yani burada da Azerbaycanlılar rolü varsa ama bu ayrıca mevzudur. Bak elə bununla tərkibinlə əlaqədar məsələdim Şahmərim nə səhv. Aha. O vaxt ümumiyyətlə Səfəvilər dövləti yaranışından süqutuna qədər əmirlərin çox böyük rolu olub dövlətdə. Yəni əmirlər bugünün generalları deməkdir. Türkiyədə paşa adlanırdı, Səfəvilərdə əmirlər. Əmir. Əmirlərin qızılbaş əmirləri ki Şah Abbasın anasının öldürülməsində iştirak elədilər müstəqim mənada. Aha. Şah Abbas bunu unuda bilməzdi. O həm ona görə, həm də ümumiyyətlə bayaq Oktay Məlim də qeyd elədi. Oktay Məlim deyir ki, dövlətçilik zərurətindən yarandı bu. Əmirlərin arasında... Amma siz deyirsiniz, burada müəyyən qədər o şəxsi... O da var. Əmirlərin arasında bir-birlərinə qarşı qisasçılık meyilləri var idi. Və Şah Abbasın qisasçılık meyili ona səbəb oldu ki, başladı o əmirlər ki, onun atasına qarşı, anasına qarşı çıxmışdılar, onları qarşı çıxmağa və onları yavaş-yavaş aradan götürməyə. Bu buna məcbur oldu. Yəni uşaq idi o vaxt. Körpəydi. Gənclərimizdən suallar var. Sualım odur ki, ümumiyyətlə Şah Abbasın o qızılbaşlara qarşı münasibəti, şəxsi münasibətlərdən başqa başqa nə ola bilərdi ki, o öz soy kökünə. O yəni o da özü də qızılbaş idi, türk idi. Niyə belə bir səhv bir hərəkət? Aha, aydındır. Tofi müəllim buyurun. Şah Abbasın şübhəsiz ki, həm qardaşının öldürülməsində, həm anasının öldürülməsində iştirak edən əmirlərə qarşı o hakimiyyətə gələn gənc bir uşaq kimi şübhəsiz ki, bunda onun mühüm xidməti vardı ki, onlara həmin prosesdə iştirak etdirilənə divan tuturdu. Ancaq bir şey qeyd etmək lazımdır ki, əgər İskəndər bəy Münşinin Tarixnamələr Abbasisində 76-cı ilin əmirlər listəsində 72 Səfəvi əmirlər arasında 69-unun qızılbaş olduğu qeyd olunur. 1628-ci il listində isə çox maraqlı ki, bütövlükdə imperiyada iştirak edən 93 əmirin adı var. Onların içərisində əgər 21-in çıxsaq, bunlar qulamlara aiddir, yerdə qalır 72-si. 72-sinin də 48-i qızılbaşdır. Yəni biz onu tamamilə deyə bilmərik ki, itirildi qızılbaşların rolunu ağır zərbə vuruldu. Tamam, yəni qızılbaşlar o dövrdə hələ də dövlətin idarə edilməsində, düzdür, müəyyən kərgüzarlıqda, mərkəzdə fars meyillər müəyyən üstünlük qazansa da, ancaq digərlərin də biz hələ də onların rolunu saxlandığını görürük. Aydındır. Əlim, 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 əlim. Əslində bunun əsasını onun atası Məhəmməd Xudabəndi qoymuşdu. Deməli, Osmanlılar tərəfindən Azərbaycan torpaqları işğal olunduqdan sonra onların Şirazda, İsfahanda özlərinə torpaq almışlar, torpaq sahibləri idi. Və həmin onun da anası bilir ki, əsli fars əsilli idi. Və anasının da rolu olmuşdu onun hakimiyyətə gəlməyində. Burada qısqancılıq məsələsi yox idi ki, hansısa tayfalara qarşı. Əsas onun mübarizə apardığı tayfalardan biri Təkəli tayfası idi. Tamamilə onu Azərbaycandan məhv elədi, yaydı. Azərbaycanın bütün torpaqlarına səpələdi. Şahsevənləri səpələdi bütün Azərbaycanın torpaqlarına. Yəni, böyük islahatlar apardı. Bütün mübarizəni Azəri türklərinə qarşı apardı, amma dövlətçilik nöqteyi nəzərindən o dövləti qurmaq üçün, təzədən bərpa etmək üçün. Əsas burada o anasına qarşı olan Xeyransə bəyim də məhdulya deyir. Xeyransə bəy. Hələ ərinin deməli şah olan vaxtı Məhəmməd Xudamir. Böyük dövlət işlərinə qarışırdı. Bu qarışırdı. Bu da bu kadın çox belə bilirsiniz. Dövlət işlərinə qarışan özdə fars əyanların, Mazandaran onları yaxın gətirib özünə yaxın sarayda. Amma qızılbaşlarla onda qızılbaşlar çıxardı. Saraya daxil olub, onu əlinin gözünün qarşısında onlardı nəinki saraya daxil olub qızılbaş əmirləri. Nəinki bunu öldürürlər. Bütün hərəmxanəni, onun anasını da öldürürlər.
Yaxşı, bağışlı. Yox, bir dəqiqə, bir dəqiqə deyəm. Aha, buyurun. Bu uşaqlıq illərinin hadisələridir. Uşaqlıq illərinin hadisələri burada qaldı. Bax, demən necə təsir elədi. Amma onun siyasəti buna qarışdırmaq olmaz. O siyasət dövlət siyasəti idi. O sonradan əlbəttə müəyyən yeri vardı bu şəxsi o. Aydındır. Amma bu dövlət siyasəti tamam başqa dövləti möhkəmlətmək, imperiyanı möhkəmlətmək. Onu da elədi. Qoşun yaratdı. Amma yenə də, Tofiq düz dedi onu ki, yenə də Şah Abbas öləndən sonra onun reformaları tədricən aradan getdi. Mən indi belə bir sual, başqa bir sualım var. Deməli, onun etnik siyasəti haqqında sual vermək istəyirəm. Bu köçürmələr, yəni erməni mənbələrindən də oxumuşam, gürcü mənbələrindən də, o gürcülərdən də tutaq ki, İranın hansısa bir şəhərində böyük bir indiyəcə, özlə müsəlmanlaşdırıb bircə dəqiqə təvəkkül mələb. Sonra erməniləri, bu köçürmə siyasəti nəyə xidmət edirdi? Buyurun Şahin Məlim. Şah Abbasın dövründə böyük köç. Və yaxud köçürmə siyasəti başladı. Və biz bugün onun nəticəsini yaşayırıq mı? Bugün. Ümumiyyətlə, bütün bu böyük dövlətlərdə köçürmə siyasəti davam edib əsrlər boyu. Və Səfəvilər dövründə də Şah Abbas dövlətin daxilində öz qüdrətini daha da artırmaq və köçürülən tayfaları arxalanmaq üçün və köçürmə siyasətində başladı. Məsələn, Şah Sevənləri, bayaq əlim əlim qeyd elədi, Şah Sevənləri Muğana köçürtdü. Erməniləri, gürcüləri və bəzi Şirvandan da bəzi əhalini İsfahana və başqa torpaqları köçürdü. Yəni, Arazın sol sahilindən apardı sağ sahilinə. Bugün də İsfahanda gürcülər yaşayır və ermənilər yaşayır. Təbrizdə ermənilər yaşayır. Bunlar Şah Abbasdan başlayan köçürmə siyasəti idi. Aydındır. Buyurun, Tofiq müəllim. Nəzərə alsaq ki, 1603-cü ildə Osmanlılarla Səfəvilər arasında hərbi əməliyyatlar yenidən başladı. Şübhəsiz ki, Azərbaycan torpaqlarının böyük əksəriyyəti Osmanlıların hakimiyyəti altında olduğu üçün Şah Abbas həmin torpaqlarda qalan qızılbaş kökünlü tayfaların böyük əksəriyyətini dönük adı ilə cəzalandırmaq meylini götürdü. Nəzərə alsaq ki, Zülqədərlərin böyük bir qolu Qazaqlarıdır. Onlar onun qurbanı oldu. Qacarların böyük bir hissəsini köçürdü. Fərahabadda xüsus onlar üçün məhəllə açdırdı. Və eyni zamanda Qarabağda, məsələn, 32-ləri, 24-ləri cəzalandırdı. O tayfaları cəzalandırdı ki, onlar vaxtı ilə Qarabağ işğal olunan zaman, onlar Osmanlı hakimiyyətini qəbul edib qaldı. Yəni, qacarların böyük bir hissəsi köçmüşdü. Ancaq onların, məsələn, qaramanların bir hissəsi qalmış, Şah Abbas bunlarla barışa bilmədi. Qazaxda belə bir... Onları cəzalandırdı. Onlar Qazaxın əhalisinin neçə hissəsini təşkil edirdi? Yəni, həmin bölgə, bir hissəsi indiki Ermənistan ərazisinə düşür ki, Şəmşəddillər yaşayırdı, Zülqədərlərin bir böyük obası. Bu ilə əlaqədə mən sual vermək istəyirəm ki, Şah Abbas Azərbaycan torpaqlarını Osmanlıdan azad edə-edə, biz bunu qəbul eləməliyik. Növbəti işğal kimi, yoxsa azadlıq kimi? Yox. Bunu əsasən, bunu şəhərdə olan üsyanlar, Şah Abbasın qoşunu gələndə, məsələ, şəhərlərdə çoxsunda üsyan olub. Məsələ, Gəncədə, Bakıdə, Naxçıvanda, Ortuba üsyanlar daxildən. Bunlar o demək idi ki, burada Səfəvi sülaləsi olub, burada hakimiyyəti və onlar əlbəttə yenidən qayıtmaq istəyirlər. Öz vətən. Səfəvi, aydındır. Onun, mən söhbətimi başladım, məşhur xalq arasında məşhur olmağı ilə. Şah İsmail və mədəniyyət, Şah İsmailin şəxsiyyəti Oqtay müəllim bayaq qeyd elədi. Gəlin görək, nəyə görə bu adam bu qədər məşhur idi. Mən özüm dedim ki, əvvəllər biz Şah sözünü, Abbas sözünü bir yerdə qəbul edirdik. Buyurun, Oqtay müəllim, onun səbəbləri haqqında danışaq. Mən demək istəyirdim ki, mənim yadımda uşaqlıqda, demək uşaq, mən nənəmdən nağıllar eşitmişəm. Və həmişə o nağıllarda Şah Abbasın ədalətindən, Şah Abbasın dövlət işlərindəki, deməli, uğurlarından, Şah İsmailin, Şah Abbasın xalq arasına girib. Girməyindən, o macaralarından. Mən onun üçün təklif elədim ki, polkoşunas, mən qəsdən onu dedim. Biz o nağılları itirdik, haradadır o nağıllar? Duyurlar, işləyirlər. Hətta Üzeyr Hacıbəyovun Şah Abbas və Xurşudbani operası var, o da onu sübutdur ki, bədii əsərlərdə bu nağıllarda müsbət bir qəhrəman kimi, ədalətli adam kimi,
Həmişə o cür yadında qalıb. Sonra mən ədəbiyyatı oxuyanda görürüm məşə burada fars zadilə necə olur? Bak, bu indiyə qədər mənim üçün sual altında qalıb. İndiyəcə hələ mən Əlim əlim deyəsən bu suala cavabı var. Şah Abbasın bəxti bir də onda gətirdi ki, Qərbi Azərbaycan tərəfdən Osmanlı-Türkiyə sərhədində Cəlallər hərəkatı baş verdi 1604-cü ildən başlayaraq. Həmçinin Azərbaycan torpaqlarının Osmanlı imperiyasından təmizlənməsində də Cəlallər hərəkatının rolu oldu. Böyük folklorun yaranması da həmin dövrə təsadüf elədi. 1604-cü ildən 18-ci ilə qədər və bu gün Azərbaycanın Koroğlu dastanı kimi, Koroğlu kimi tanıdığı qəhrəman da həmin Cəlallər hərəkatının törəməsidir. Aydındır. Oxtay müəllim bu bu haqda öz kitabında xeyli yazıb. Bizim aşıq dastanlarımız da həmin o dövrlərdə yaranmışdı. Koroğlu dastanı, Koroğlu dastanında biz bildiyimizə görə əsasən paşalara qarşı vuruşuldu orada. Demək bir dəqiqə mən qeyd edim onu. Demək o köçürmə məsələsinə köçürtdüz. Demək Venesiyalı tacirlər qeyd edirlər əsasən. İsfahanda o dövrdə tutaq ki 25 min əhali var isə demək bir il ərzində 60 min əhali İsfahana köçürtdü. Nə idi məqsəd? Burada demək, həmin diplomat yazır əsərində, tacir yazır. İslahatlar idi, iqtisadi islahatlardan gedir söhbət. Necə ki, Təbriz inkişaf eləmişdi, həmçinin də İsfahan o dövrdə böyük inkişaf eləmişdi. Aydındır. Biz indi onun şəxsiyyətindən danışırıq. Şəxsiyyəti ilə əlaqədar onun öz oğlunu qətlə yetirməsini üstündən keçə bilməliyik. Ona qarşı o burada sui-qəsd hazırlanır. Çox qətli adam getirilib. Amma oğlu başqadır. Şah Abbasın, əgər biz obraz kimi stiklərini vermək istəsək, Şah Abbas əvvəlki şahlardan zülmkarlıq cəhətdən fərqlənirdi. Yəni, onlardan üstün idi. Şah Abbas müəyyən qədər öz daxili hissiyatına qapılaraq düşmən kimi qisas alırdı. Yəni, onda danışığa girmək, razılığa girmək, hələlik imkan yoxdursa əgər, döyüşmək lazımsa döyüşürdü. Amma o, o qədər məğrur idi ki, məsələn, o Osmanlılara qarşı qəlbində olan kini ömrünün axırına qədər unutmadı. Və onlara qarşı necə ki var, hökmədarlar ümumiyyətlə əzazır olurlardı, zülümkar olurlar. Yumşaq xasiyyətli hökmədar hakimiyyətə çox qala bilmir. Dövlət o zaman zəifləyir ki, hökmədar zəif olur. Şah Abbas, Səfəvilərin 5-ci hökmədarı kimi, mən deyərdim ki, Şah İsmail kimi, bacarıqlı, qüdrətli, zəhimli və möhkəm əhəman dəsindarıydı. Çox sağ olun Şah Məliyim, mən sonuncu sualımı verirəm. Bu sualımı... Bir şey də qeydəcək. Şah Abbas Azərbaycan dilinə, ədəbiyyatına da müəyyən hədiyəsi var. Onun göstərişi ilə məsələlər və o rəvayətlər yığılıb. Amma nə haradadır, onu deyə bilmərəm. Amma var orada ki, Türk dilində o rəvayətlər... Nağılları göstəriş verib yığılmağına. Əsərlər də şübhəsiz bir gün bizim alimlərimizin, mədəniyyətimizə, tariximizə məlum olmayan əsərlər var ki, şahıs basın. Demək istəyirəm ki, bu saat Avropada, Qərbdə şəxsi eksponə sahiblərindədir. Bugün əldə eləmək, olanın sürətini çıxardıb, ölkəyə gətirmək üçün bu dövlət səviyyəsində iş görməliyik. Təəssüf olsun ki, bugünə kimi... Yox, təkcə dövlət səviyyəsində. Yox, şübhəsiz, biz öz tərəfimizdə eləyirik. Siz fond yaradmışsınız. Bəli, biz eləyirik. Dövlət eləyirsiniz də, olaya əldə edin, gətirin, biz də oxuyaq. Dövlət də eləməlidir, kömək etməlidir. Deməli, sonuncu sualım bunun əlaqədərdir, Şahin müəllim, Muxtar müəllim, qulaqsın. Deməli, biz burada Nadir Şahdan eləyəndə veriliş. Orada belə bir söz işlətdilər ki, Nadir Şah olmadı, o sərkərdə olaraq qaldı. Baxmayaraq ki, dövləti bərpa elədi. Dövlətin sərhədlərini genişləndirdi, amma özündən sonra da davam eləmədi. Ona görə ki, o sərkərdə idi, şah deyildi. Şah İsmail isə şah idi, o dövlət qurdu. O qurumlar yaratdı və o ondan sonra da yaşadı. İndi mən Şah Abbas haqqında bu sualı vermək istəyirəm. Ondan sonra onun siyasəti, o nəvəsi Samir Səfixan elədi. Bəli, onlar davam elətdirdilərmi? Ondan sonra o Səfəvilər dövləti İnkişaf doğru getdi, yoxsa böhrana doğru, tənəzzülə doğru. Buyurun. Bayaq mən dediyim kimi, Şah Abbasda olan qüdrət bunlarda yox idi. Bunlar zəif idilər. Və məhz zəiflik nəticəsində Sultan Hüseyin Mirzə, son Şah Sultan Hüseyin, o süquta uğratdı dövləti. Aydındır. Oxtay müəllim, biz indi bugündə sərkərdədən danışdıq, daha çox yoxsa Şahdan? Şahdan. Şahdan dövlət xadimi kimi.
Ve aynı zamanda imperiyanı saklayan adam kimi. Adeten tarihte böyle olur. O imperiyayı ki yükselir. Aha. Yükseliş o Şah Abbas Akıncı'ydı. Ondan sonra gedir tənəzzülü. Aha. Ve əslində şah kimi, dövlət xadını kimi, dövlət başçısı kimi qaldı. Bir tərəfdən də nizami ordunu yaratmaqla bərabər vergi islahatları həyata keçirtdi. Dövlət islahatları həyata keçirtdi. Vergidə ilk dəfə olaraq dövlətin xeyrinə vergini tətbiq elədi ki, bu da dövlət başçısının şah kimi tanınması üçün istər xaricdə, istər də əyalət daxilində böyük bir inkişafına səbəb oldu. Aha. Hər bir insan öz daxilində də kimlərəsə heykəl ucaldır. Mən bilirəm sizin daxilinizdə Şah İsmailə böyük bir heykəl var. Bax, o heykəllərin içərisində Şah İsmailə, Şah Abbasa siz heykəl ucaldardınız ya yox? Ucaldardım. Hə, nəyə görə? Təkcə dövlət xadimi kimi, dövləti qorub saxlaması. Bəs Azərbaycana münasibətdə oynayanlar? Azərbaycana münasibətdə dövləti marağa qurban gedib, onu qurban vermək olar. Şah Abbas, Şah İsmail dövründə yaradılmış olan dövləti o sərhədlər daxilində bərpa eləyə bildi. Bu dövr üçün tək-tək sərkərdələrə və dövlət xadimlərinə demək olar ki, onu həyata keçirə bilərdi ki, bunu Şah Abbas o dövrdə həyata keçirdi. Nəzərə alsın ki, 3,3 milyon kvadrat kilometrik bir ərazidə o dövlətin sərhədlərini bərpa eləyə bildi. Və bayaq dediniz, o suala bir də qayıtmaq istəyirəm ki, Şah Abbası xalqın yaddaşında onu yaşadan, göğürümüzə qədər gətirib çıxaran, onu nağıllarda gətirib çıxaran ən mühüm səbəblərdən biri oydu ki, Şah Abbas 20 ildən artıq Osmanlı zülmü altında qalan ərazini işğalçılardan geri ala bildi. Və xalqın yaddaşında onun o atdığı addımlar növbəti əsrlərə qədər də yaşandı. Ən mühüm səbəblərdən biri. Sonuncu. Şəxsən mən Şah Abbası sərkərdə kimi, şah kimi qəbul edirəm. Amma dahi kimi yox. Biz bitiririk. Oktay müəllim son sözü deyir. Bu haqda bizim sonuncu sualımız haqqında və biz yekunlaşdırırıq verilişi. Buyurun. İndi mənim fikrimcə Şah Abbas böyük şəxsiyyət idi. Və tariximizdə onun yeri var. Amma bu, deyim ki, son dərəcə Şah Abbas hələ öyrənilməyib. Şah Abbas bir şəxsiyyət kimi, onun Azərbaycana qarşı, məsələn. Bu tam hələ aydın deyil. Məsələn, bir tərəfdən, onu da çox maraqlı, bir tərəfdən deməli, deyirik ki, bu təkəlləri, qızılbaşlara qarşı olub. O biri tərəfdən də məlumdur ki, qızılbaş tayfaları axıracan olub, devlətdə ondan sonra da olub. Deməli, biz devlətin tarixini hələ tam öyrənməmişik. Şah Abbasın, üç adamın, üç şəxsiyyətin Səfəvi devlətinin və Azərbaycan tarixi yeri var. Şah İsmail, Şah Təhmasib, 52 il devləti saxlayıb və sonra Şah Abbasın. Bu üç şəxsiyyət. Onun yürə Şah Təhmasibə də bir gün... Allah qoysa, inşallah. Və icazə verin, mən hamımızın adından bura gələn alimlərimizə təşəkkürümü bildirim, çox sağ olsunlar. Mən özüm burada çox məlumat aldım onlardan. Amma sözümü yenə bugün nəsə sitata meyilliyəm, sitatla qutarmaq istəyirəm bir alman şairindən. Deyir ki, özünü tanımaq istəyirsənsə başqalarına bax, başqalarını tanımaq istəyirsənsə özünə bax. Elə məqamlar var tarixdə ki, onlara baxanda bilmirsən bunu özünkü sayasan ya başqası. Belə məqamlardan biri də məhz Şah Abbas dövrüdür. Burada onun yaratdığı dövlət haqqında, dövlətin qüdrətini yenidən qaytarmaq haqqında bizim hörmətli alimlərimiz danışdılar. Amma yenə də orada ikili münasibət Şah Abbasa sona qədər qalmış oldu. Amma bu demək deyil ki, biz bunu öyrənməməliyik. Bu, biz adət eləmişik ki, daha çox öyünməli olduğumuz tarixi dövrləri öyrənək, onlar haqqında danışaq. Amma məhz belə mübahisəli məqamlar haqqında danışanda gözümüz çox məsələlərə açılır. Dahilərin divanı isə davam edir.